Müğənni cazibədar geyimi ilə diqqət çəkib. Geyimim mənə özəl olaraq hazırlanıb. Biri var ki, misal üçün çox vulqardır, hər tərəfli açıqdır. Onu mən də etmərəm. Toylara gedəndə görürük də cəmaat lüt gəzir. Yazıq müğənnilərin adı çıxıb, elə hər mövzuda. Dərzidən çıxıb birbaşa tədbirə gəlmişəm. Həyat yoldaşım hələ ki geyimimi görməyib. Amma xəbəri var ki, özəl libas tikilirdi. Artıq deyəsən məni qısqanmır. Moddan düşməmişəm. Açıq saçıq geyinməyimi o da sevmir. Müğənni maraqlı bir açıqlama da verib. Hamı elə bilir ki, mən özümü söktürüb təzədən yığdırmışam. Mənim bir burnum, bir də dodağım əməliyyat olunub. Əməliyyatdan da çox qorxuram. Nədənsə plastik əməliyyatdan mövzu düşəndə üçüncü yerdə mənim adım gəlir. Bakı balaca yerdir. Elə olsaydı, həkimlər deyərdi ki, hə, bizdə əməliyyat olunub. Sadəcə olaraq şayələrdir.